Bizim bu tərtərdə cəmi 12 namizət var. Bizim içimizin ən zəif odur. İnandırım sizi ki, ən balaca bir uşaq da namizətliyin və sonundan çox səs alar. Yəni o dərəcədə onun burada hörməti yox. Tərtər rayonundan deputatlığa qeydə alınmış namizət Vüqar Əliyev seçiciləri ilə görüş keçirib. Görüşdə o, özü haqqında qısa şəkildə vətəndaşlara məlumat verib. Ad soyadım, ata adım Əliyev Vüqar Sabiroğlu. 1972-ci ildə Tərtər şəhərində anadan olmuşam. Orta məktəbi burada bitirmişəm, burada böyümüşəm. Deməli, məktəbi bitirəndən sonra bir müddət istisadda çalışmışam yenə bu rayonda. Sonra ali təhsil almaq üçün Bakıya getmişəm. Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisad Münasibətlər Fakültəsini bitirmişəm. İnstitutu bitirəndən sonra, deməli, xaricdə Avropa ölkələrində, müxtəlif ölkələrdə bir sıra tədris proqramlarında təhsil almışam, iştirak etmişəm. Ondan sonra Azərbaycanda bir çox nüfuzlu beynəlxalq təşkilatlarda işləmişəm. Birləşmiş Millətlər Təşkilatının, BMT-nin Azərbaycandakı müxtəlif proqramlarında yüksək vəzifələr tutmuşam. Avropa Şurasında, Avropa Gənclər Forumunda, Avropa Şurası ilə işlər üzrə komissiyasının üzvü olmuşam. Siyasi fəaliyyətim olub, biznes fəaliyyəti ilə də məşğul olmuşam. Hətta bu siyasi fəaliyyətimdən dolayı, deməli, vicdan məhbusu həyatı da yaşamışam, şərlənib həbsdə olmuşam, bir iki ay həbsdə olmuşam. Avropa Məhkəməsi mənim həbsimi qanunsuz hesab eləyib və buna görə mənə təzminat ödətdirib. Yəni, bu tipli fəaliyyətim olub, amma yolumdan dönməmişəm. Əqidəmi satmamışam. İndi də alnı açıq, üzü ağ, gəlmişəm öz elimdən, obamdan. Yəni, zaten burada yaşayıram, amma çıxmışam qabağa, namizətliyimi irəli sürmüşəm. Və namizətliyi irəli sürməkdə də əsas məqsəd odur ki, deməsinlər ki, bu indiki bu dırnaq arası deputatın qabağına kimsə çıxmağa cürət etməli. Vüqar Əliyev seçki saxtakarlığının olmaması üçün vətəndaşları seçkiyə getməyə və səslərinə sahib çıxmağa çağırıb. Bu tərtərdə mən bilirəm ki, bir nəfər də olsun ona səs verməyəcək. Bu tərtərdə kimsə öz könlünün rızası ilə gedib ona səs verməyəcək. Mən də çıxmışam ki, onun əsas rəqibi olaraq, yəni onun rəqibi deyərkən, onun əslində o elə bir güclü rəqib deyil. Sadəcə onun arxasında hakimiyyətin gücü var. Arxasında icra hakimiyyəti, icra nümayəndələri var deyə o güclü görsənir. Yoxsa o dəstək onda olmasa, bizim bu tərtərdə cəmi 12 namizət var. Bizim içimizin ən zəif odur. İnandırım sizi ki, ən balaca bir uşaq da namizətliyin və sonundan çox səs alar. Yəni o dərəcədə onun burada hörməti yox. Amma, bəli, mən də onun, belə deyək də, bu onun burada, deməli, əsas rəqibiyəm və biz bir olsa, sizlə bir yerdə biz hakimiyyətin burada planını poza bilərik. Əgər əhali səfərbər olsa, əhali hamı bir nəfər kimi seçkilərə getsə, istədiyi namizədə səs versə və sonra da biz bir yerdə o səsi qorusaq, mən sizi əmin eləyirəm ki, bu il tərtərdən, deməli, sizin öz səs verdiyiniz, sizin istədiyiniz bir şəxs deputat olacaq və inşallah o da babu qardaşınız olacaq. Yəni, mən özüm də bu gücü hiss eləyirəm, mən özüm də bu cəsarəti hiss eləyirəm. Ona görə də belə ürəklə danışıram, səsim də ona görə gür çıxır. İnşallah seçiləndən sonra da bax belə gür çıxacaq. Çünki göz gölgəli olmayacaq. Çünki kimləsə sizin yanınızda olacaq, dilim gödək olmayacaq. İnsanı göz gölgəli eləyən çirkin iş birlikləridir. Kimdənsə pul alırsan, qanunsuz, rüşvət alırsan, bu da adamı dili gödəyə eləyər. Əgər bu olmayacaqsa, mənim niyə dilim gödəyə olmalı? Dövlət maaş verir deputata, o maaş onun yaşaması üçün kifayət edir. 2600 yoxsa 2700 manat civarında maaşdır. O maaşla deputat çox yüksək səviyyədə, ortadan da yuxarı öz ailəsini dolandıra bilər. Mənim nə ehtiyacım olmalıdır ki, gedim kimdənsə qanunsuz əməllərə gireyim. Qansız işlərə şərik olum, sonra da dilim gödəyə olsun, sizin üzünüzə çıxa bilməyim. 5 ildən sonra da bura gələndə, ya bir 2 ildən sonra gələndə, deyəsiniz ki, oddal oldu, danışdın, amma sən də getdim oldu, yəni bunun, mənim buna heç bir ehtiyacım yoxdur. Dövlətin verdiyi maaşda tam yetir ki, biz maddi cəhətdən heç kimdən asılı olmayaq.